əslində bizim valideynlər nə edə bilər? Bizim balaca körpə balalarımıza peşələrlə məşğul olan hansısa bir dənəkləri qoya bilər ki, qoy oradan baxsın, özü seçimini etsin ki, o gələcəkdə nə olacaq. Bax, bununla da bağlı bizim balaca kafiyənin elə balaca balaları bütün məqamlarda, hər bir məqamda bildiyi üçün sizə də nümayiş etdirmək istəyir ki, biz bütün sahələri bilirik, bildiyimiz kimi də yolumuzu özümüz cızacaq. Dostlar, diqqətiniz sevimli bala elm mərkəzinin balacalarında olsun. Çünki onlar bizi bir-birindən maraqlı təcrübələrlə tanış edəcəklər. Hə, nə deyirsiniz? İlk təcrübəmizə başlayaq. Əvvəlcə rəngli mayeni torbaya tökürük. Sonra karandaşı torbadan keçiririk. Bəs görəsən, maye niyə yerə tökülmədi? Səbəb ondan ibarətdir ki, karandaşla açdığımız dəlik elə karandaşın diametri qədər olduğu üçün mayenin sızmasına yer qalmır. İkinci təcrübəmizi kağızı yandıraraq edəcəyik. Amma balalar, bunu edərkən odla ehtiyatlı davranın. Bu təcrübədə kağız yandıqdan sonra istilik artır və bu istilik nəticəsində kağızın külü müəyyən məsafədə yüksəyə qalxır. Üçüncü təcrübədə isə quru buzdan istifadə olunur. Bəs balalar bilirmi, quru buz nədir? Quru buz dondurulmuş karbon dioksid qazıdır. Digər buzdan fərqi ondan ibarətdir ki, əridikdə maye yox, yenidən qaz halına çevrilir. Bu təcrübəni daha əyləncəli vəziyyətə gətirmək üçün içərisinə maye sabun əlavə edirik. Bu zaman sabun köpüklərinin içərisinə buxar dolur. Bax belə balalar, siz də evdə bu elementlərdən istifadə edərək maraqlı təcrübələr keçirə bilərsiniz.